Gəncədə avtomobili yol kənarında saxlayıb yatan şəxslər cərimə olunub. APATV Qafqazinfo-ya istinadən xəbər verir ki, bir müddət öncə gecə saat 03:50 radələrində polis əməkdaşları xidmətdə olarkən avtomobildə yatan şəxslər olduğunu görüblər. Onların huşsuz vəziyyətdə olub olmadıqlarını yoxlamaq üçün maşına yaxınlaşıblar. Məlum olub ki, avtomobildə biri kişi, digəri qadın olmaqla iki nəfər var. Bu zaman maşındakı kişi qeyri-adekvat hərəkətlər nümayiş etdirdiyi üçün polis bölməsinə dəvət edilib. O polisin qanunun tələblərinə tabi olmamaq ittiham ilə Nizami rayon polis idarəsinin növbətçi hissəsinə aparılıb. İdarədə ona polisin qanuni əmrinə tabi olmadığı əsasıyla protokol tərtib olunub və məhkəməyə göndərilib. Həmin şəxs məhkəmədə özünü təqsirli bilməyərək deyib ki, yanındakı xanım tanışıdır. Nişan mərasimindən çıxdıqdan sonra saat 23:30 radələrində onu Şadlıq sarayından götürdüm. Birlikdə parka getdik. Kofe alıb içdikdən sonra otelə gedərək gecəni orada keçirmək qərarına gəldik. Lakin otelin administratoru nikah haqqında şəhadətnaməmiz olmadığı üçün bizi buraxmadı. Biz də parka qayıdıb avtomobili sakit bir yerdə saxlayıb, arxa oturacaqda yatdıq. Bir qədər sonra avtomobilin pəncərəsinin döyüldüyünü eşitdik. Ayılanda polislər olduğunu gördük. Polis məndən və xanımdan özümüzü təqdim etməyimizi tələb etdi. Mən özümü təqdim etsəm də xanımla bağlı tələbə etiraz etdim. Bu səbəbdən polis əməkdaşları məni bölməyə aparacaqlarını bildirdilər. Yanımdakı xanımın ad soyadını təqdim etmədiyim üçün polis bölməsinə aparıldıq, deyə həmin şəxs bildirib. Məhkəmədə ifadə verən polis serjantı Akif Vəkilov bildirib ki, ekipaj yoldaşı ilə xidmətdə olarkən iki nəfərin avtomobildə yatdığını görüblər. Stat. Avtomobilin şüşəsini döyüb oyatdıq ki, birdən dəm qazından boğulmuş olarlar. Özlərini təqdim edərkən haradan olmalarını soruşdum. Oğlan özünü təqdim etsə də xanımın ad soyadını soruşduqda bizə Amerikada yaşadığını bildirdi. Xanıma da soyadını deməməsini tapşırdı. Hərəkətləri bizdə şübhə yaratdı. Özünü aqressiv aparmağa, uca səslə qışqırmağa başladı. Onu avtopatrol maşınına mindirərək polis bölməsinə apardıq. Statın sonu. Qeyd edək ki, İnzibati Xətalar Məcəlləsinin 535.1-ci maddəsi ilə təqsirli bilinən həmin şəxs Gəncə Şəhər Nizami Rayon Məhkəməsinin qərarı ilə 150 manat cərimə olunub.